Siyasəti millətin mənfəəti üçün deyil, Kremlinin çıxarları üçün yerinə yetirən bir sıra məmurcuqlar vətənə xəyanət üçün nə lazımdırsa edirlər. Rusiya Bakıya hərbi gəmlərini göndərir. İllərdir Azərbaycan müstəqil dövlətdir, müstəqil siyasət yürüdür. Nağıllarını tirajlayan iqtidar isə gələn Rus hərbi gəmlərini gülçiçək və toy büsatla qarşılayır. Qarşılarında rəqqasə oynadırlar, çünki mayası Moskva kabinetlərindəki siyasi imperialist caynaqlardan bəslənən bir iqtidarımız var. Moskvadakı Rus siyasət zabitlərinin Azərbaycan politikasını ayarlayıb yön vermə şəhvətlərinin qarşısında dayanacaq gücün Azərbaycan xalqı olacağını vodka düşkünü Rus rütbəlilərinin yaxşıca anlaması gərəkdir, sanıram.